İmtahan həyəcanı normaldır. Həyəcan məsuliyyətli anlarda diqqətimizi artırmaq üçün bədənimizin göstərdiyi sağlam reaksiyadır. Lakin biz çox vaxt bunu yanlış olaraq narahatlıq kimi qəbul edirik və ona qarşı mübarizə aparmağa çalışırıq ki, bu da həyəcanı artıraraq onu təlaşa çevirir. Halbuki həyəcanın düzgün idarə olunması imtahan nəticələrinə müsbət təsir edə bilər. Bu videoda sizə imtahan təlaşını yenmək üçün bəzi elmi cəhətdən əsaslandırılmış məsləhətlər təqdim edirik. İmtahan təlaşı dünyanın 4 bir yanında tələbələr arasında yayılmış epidemiyadır. Ən təcrübəli adamlar belə ondan azad ola bilmir. Bir araşdırmaya əsasən hər 100 tələbədən 96-sı imtahan öncəsi həyəcan keçirdiyini etiraf edir. İmtahan təlaşına qarşı ən yaxşı tədbir onun normal olduğunu Sizdən başqada bir çox insan tərəfindən yaşandığını qəbul etmək və onu öz axarına buraxmaqdır. Eyni zamanda stressi artıran qeyri-real hədəflər, maksimalist yanaşma, valideynlərin yüksək gözləntiləri, özünü başqaları ilə müqayisə etmək kimi faktorlardan azad olmaq lazımdır. İmtahana bir gün qalmış yaxşı olar ki, oxumağı dayandirasınız. Kitab və konspektlərdən uzaq durasız. İmtahana bu günə qədər öyrəndiklərinizlə gedəcəyinizi, son gün beyin yükləməyinin faydasız olduğunu qəbul edin və bildiklərinizdən maksimum istifadə etmək üçün rahat və pozitiv olun. Gəzintiyə çıxmaq, şən vaxt keçirmək və yüngül idman fəaliyyətləri faydalı ola bilər. İmtahandan əvvəl ən az 6 saat yatmaq vacibdir. Qumraqlıq duyğusu, imtahandan əvvəl özünə inama Müsbət təsirlər. Araştırmalar göstərir ki, imtahana 1 həftə qalmış balanslı qidalananlar, yüksək miqdarda ət və ya digər proteinli qidalar qəbul edənlərdən daha yaxşı nəticələr əldə edir. İmtahan günü bol lifli və karbohidratlı səhər yeməyi yemək daha yaxşıdır ki, enerji boşalması yavaş-yavaş versin və beyniniz imtahan müddətində yorulmasın. Poziitiv təsəvvürlər özünə inamı artırır və imtahan təlaşını aşağı salır, lakin bu yalnız realis hədəflər qoyulduğu zaman effektiv olur. Həyəcanı azaltmaq üçün özünüzü xoşbəxt vəziyyətdə təsəvvür edin. Düzgün oturub rahat nəfəs alaraq xoşbəxtlik duyğularını gücləndirin. Sonra həmin duyğuları canlı saxlayaraq dərhal özünüzü imtahan zalında təsəvvür edin. Bu həmin duyğuları imtahan prosesi ilə əlaqələndirəcək və sizin hazır olduğunuz hissi dəstəkləyəcək. İmtahanın əvvəl cavablarını yaxşı bildiyinizi sualları yadınıza salın. Bu sizin inamınızı artıracaq. Sizdə inamsızlıq yaradan məqamları bir kağıza yazaraq onlarla üzləşin. Bu simvolik hərəkət kifayət qədər effektivdir. Belə ki, bir araşdırmaya görə təlaşlı tələbələr imtahanın əvvəl öz narahatlıqlarını Qələsə yazdıqda özlərini daha rahat hiss edirlər və daha yüksək nəticələr əldə edirlər. İmtahan prosesində yanınızda oturanın sürətlə yazmasına baxıb tələsməyin. Diqqəti öz test kitabçığınıza yönəldin. Təcrübə göstərir ki, çox vaxt zəif tələbələr test tapşırıqlarının hamısını təsadüfi qaydada işarələyirlər. Əmin olmadığınız sualların cavablarını sona saxlayın. Vaxtdan maksimum istifadə edin. Və nəhayət unutmayın ki, imtahan istənilən halda həyatımızın bundan sonrakı mərhələsi ilə əlaqədar düzgün qərar verməyiniz üçün sizə dəyərli məlumat verəcək. Bu qərarların nə olacağı isə sizdən asılıdır.